Bizden çıxırıq, hamısı qabağımıza gəlir, uşaq dəli olur. Parslar. Parslar, bəli. Qapını aça bilmirik iyidən. Eləcə nə? Elə bilsən ayıb olmasın, tuvaletdir. Bax, elə iyi gəlir. Neçə müddət belədir? 3 il olar. Çoxdan, durbalar dəyişməyib, eləməyib. Ünvan nə getdi, ünvan? Xətayı 7. Xətayı 7. Bəli. Yenə stol yoxdur, navesi yoxdur oturmağa. Oğlum düzəldir, bax, deyil, otaqdanı açıqdan, meyliyib, hər binanın qabanda var, bircə buradan başqa. Gedin, çəkə bilərsiniz taxtanı, evdən apar, vurmuşuq ora. Bir dəqiqə. Zəhmətimiz özünü təqdim edin. Əliyeva Nəzakət, Ünvan nədir? Xətay küçəli 7. Buyurun. Mənzil 16, şəhid ailəsi, 96 yaşında da atam var, padvan ilə durmaq olmur evdə, ditlindən durmaq olmur evdə. Kanahamya müraciət eləmiş, gəlb baxır, yalına çıxıb gedir. Heç nə də eləmirlər. Sonuncu səfər kim, hara müraciət edib? Sonuncu səfər icraya müraciət elədi. Dedi ki, gələcəklər, onlar da gəlmədilər. Nə bax? Keçən həftə gəldilər, o binanın kanan güya çəkdilər, çıxdılar, getdilər. İcra başçısının özünə, yoxsa qəbul? Yox, qəbuluna. Qəbul şöbəsinə. 30-61. 30-61. Gəldilər kanazasını. Təxminən bir həftə, 10 gün, nə qədər? Keçən həftə. O binanın kanazasını çəkdilər, çıxdılar, getdilər. Bura heç baxmadılar. O ünvan hansıdır? Xətay neçədə olur, bilmirəm. Xətay 9. Xətay 7, ora 9. Gəlib suyu çəkdilər, getdilər. Oranı çəkdilər, buramı dəymədilər. Aha. Bir də o başda, o birinci padiyyədə çəkdilər, keçən həftə qapalı çıxdı, bizə deyil, heç kəsə heç nə demirdi, ola çəkdilər, çıxdılar, getdilər. Çox biz bərbat var vəziyyətdədir. Buyurun. Kanada sistemi çəkildi, niyə buranca çəkildi? Bir dənə sistemiyə yox, bir dənə şehit qulaqlarının su gəlmir. Deyin, deyin. Bağama kol da çək, vəzi yazıb göndərmişik. Baş şehit qulaqlar var, mələdə 3 dənə, 4 dənə, bir qaşıq su gəlmir. Şehit qulaqlarda bağlayıblar. Qulaqlarda su yoxdur. Yox, hamısı bağlıdır. Bu da bağlıdır, obisi də bağlıdır. Şəhid qulaqları qoymuyorsan, bir dənə Fransiyaya, yarı görür gözlərəm. Yedirmi səs, kim öldürür o deyilsin. Buyurun. Deyildiyi kimi. Burada deməli Mingəçevirdə pajanın yanında Məmməd Əmin Rəsulzadə bir küçəsidir. Bax burada da fadballar yönlə gündədir. Yəni ağzı qanadlar. Elə gedir qətlərin üstünə baxın. İcra hakimiyyəti deyir ki, Mingəçevirin, mən işləyirəm. Nətər işləyirsən, bax, zibillilər orada daşıb, aşıb daşır. Baxın. Yığışdırılmıyor. Bu bina var, ha. Bu bina hamısı bu gündədir. Baxın, dayı da burada. Dayı bizə göstərir. Eyni problem, baxın. Məmməd Əmin Rəsulzadə küçəsi 1 bina. Bu üçüncü padiyyədir. O üçüncüdür. Padiyyədin gününə bax. Zibirli. Yığışdırın. Daha harası şikayət eləmişsiniz buranı yığışdırmaqla bağlı? O qədər eləmişik. Baxın, yoxdur, hə? Yox. Abi, Xəta 7, mənzil 1-də yaşayıram. Kanalizasiya dolur, 2 gündən bir çağırıq, gəlib çıxardan da yoxdur, təmizləyən də yoxdur. Ağzına qədər dolur, sudur, badı, badı. Badı, badı, bax, buradır. Ağzının qapısını örtmüşük ki, İyi gəlib, iyi də olmasın. Evə, inan ki, evə cücülər, hörümçəklər, tarakanlar yığılır. Ayrı cür əlacı yoxdur. Kimə deyirik, bir çarə qalan yoxdur. Harası müraciət eləmişsiniz? Eləmişik, icra hakimiyyətinə məktub da yazmışıq. Gəlib baxan yoxdur. Günahşıra çağırıram ki, evimə daşır qanalizasiya. Gəlin baxın, baxan yoxdur. Padmalda bax.
Su təmiz, zirt zibil. Deməli Xətai küçəsi 7. Xətai küçəsi 7-dir, bəli. Bax, padvalında istiq, titlidir. Bax, bu gündədir. Xətai 9-da, baba ilə hamısı bu gündədir. Oralar bataqlıqdır, girib batasız oralarda. Hadi, hamısı baba ilədir. Dostlar, bura hal-hazırda deməli Mingəçevirdə Xətai 9 və arxadakı Xətai 7 binasının sakinləridir. Yaşlı nənələrdir, onların şikayətləri var. Nənə, özünüzü təqdim edin və şikayətinizi bildirin. Adınız, familiyanız nədir? Danışın. Adım Murat Tamelladır. Bəli. Osmanova Tamella. Burada sakinəm. Padvalda özünüz gördünüz nə tərdi, nə vəziyyətdə. Nənə, bu problem havaqdan var. Havaqdandır bu problem. Bir 10 il var. Problem bəlkə 5-6 il var. Harasa müraciət eləmişsiniz? Hə. İcraya eləmişik. İcraya gələndə dedik. Hamısına eləmişik. Ondan sonra da Bakıdan gəlir. Mən özüm doğmuşam. Qonşu doğmuşam. Orada. Anı çıxıb danışmadılar. İcra bura gəlmişdi, icranın yanına da dedi, göstərdiniz də. Qaynar xəttdən adam göndərmişdilər. İcranın önündə gəlmiş, 3 ay bizə var. Çəkdilər də. İcradan deyirsiniz, gəlmişdilər, baxdılar özləri də. Nə dedilər? Dedilər, 3 aya kimi möhlət verir, şıxda çəkəcək, badvalda təmizləyəcək, o kanalizasiya turbası ilə gəlir. İndi probleminizi bir daha deyin, əsas probleminiz nədir, nə istəyirsiniz? Baba, dövlətdən nə? Turbasını ramont eləsin. Ancaq qanaddan şərhəşər axır. Girmək olmur, çıxmaq olmur. Öyüdə oturmaq olmur. Mən də indi bu dəqiqə həmin o deməli padizləri göstərirəm. İcra hakimiyyəti bizi həmişə təxribatda tutuyor ki, biz yalan danışırıq, böhtan edirik. Baxın, bax, bu şikayət olunan padval. Bax, görürsünüz, ağzı qanadları görürsünüz. Ağzı qanadların yumurtaları düz ağzıma girir ağzı qanadlar. Bütün padizlər belədir. Ayağını çəkib sizə göstərirəm. Bütün padizlər belədir. Biri obisindən daha pisdir. Baxın. İyi qoxudan da ki, ağzı qanadları görürsünüz. İndi mən buradan icra hakimiyyətinə müraciət edib bildirirəm ki, siz bizi təxribatda suçlayırsınız. Məsələn, mənə Elçin Həsən Zadənin ki, biz güya yalan danışıb. Bu boyda yalan olar. Sən özü və icra hakimiyyəti, Ayhram İsmailov, görüşdə bildiriblər Xətai 9-un 7-in sakinləri ki, burada belə bir vəziyyət var. Niyə problemi həll eləməmsən? Yəni, bu problemi həll eləməmsən, biz də bunu çəkib qoyuruq. Buna görə adamı təhdid eləyər, yalancılıqda, nə bilim, təxribatda suçlayar. Ayıb olsun, sizə baş geçsin, demirəm. Baxın, bütün padizlər bu gündədir. Bütün padizlər bu gündədir. Buna baxın. Bax, insanlar yumurta qabığını yandırırlar ki, ağzanahtarı qovsunlar. Bax, evə girmək olmur, evə girmək olmur. Adamın burada şikayətçi özü dedi. Dedi, getmişdim boğulmayla bağlı xəstəxanaya, boğazımı yuyarkən ağzıqanadın qanadları çıxıb boğazımdan. Bax, su oradan axır, səsini də işidirsiniz. Görürsünüz. 9-un sakiniyəm. Burada yaşayıram 50 ildir. Padiz Mustafayeva Gilasdır adımda. 50 ildir burada yaşayıram. Belə şey görməmişdim. 3 ildir mən nələr çəkirəm Allah belə, xəstə adam. Xəstə adam, baxın, burada kim yaşayar? Kim yaşayar? Heyvan da yaşamaz. Biz yaşayırıq. Yiyəsi yoxdur. Tapırıq yiyəsini. Tapırıq ki, gəlib buranı ramont edəyə. Qocalmadıq, 70 yaşında adam. De, bu nə oldu? Bu vaxtı deyə bir zaniyənin. Qandəsə iynən, kakaş iynən o